Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 10-da Gədəbəydə halal qida süd emalı zavodu və tərəvəz məhsullarının tədarükü, saxlanması və satışı kompleksi ilə tanış oldu. Dövlətimizin başçısına məlumat verildi ki, kompleksin ümumi dəyəri 4,1 milyon manatdır və bu layihəyə İqtisadi İnkişaf Nazirliyinin sahibkarlığa kömək milli fondu tərəfindən 2,8 milyon manat güzəştli kredit verilib. Bildirildi ki, istehsal olunacaq süd və kartof məhsulları daxili bazarla yanaşı xarici ölkələrə də ixrac ediləcək. Bu layihələrin icrası nəticəsində 74 nəfər yeni iş yeri ilə təmin olunub. İqtisadi İnkişaf Nazirliyinin sahibkarlığa kömək milli fondunun icraçı direktoru Şirzad Abdullayev, Prezident İlham Əliyevə kompleksin tərkibində fəaliyyət göstərən və regionun digər rayonlarında olan istehsal və emal müəssisələri barədə məlumat verdi. Bildirildi ki, Gəncədə Elba və Halal qida brendi ilə 5 növdə 30-a yaxın çeşiddə kalbasa və sosiska, 2 çeşiddə yarım fabrikat çiy və bişməmiş dönər istehsal edən, illik istehsal gücü 5000 ton olan ət emalı fabriki, Daşkəsəndə illik istehsal gücü 1000 ton olan ət kəsimi fabriki və 1000 tonluq soyuducu anbar, Samuxda illik istehsal gücü 1,6 min ton olan broiler fabriki fəaliyyət göstərir. Dövlətimizin başçısı gündəlik istehsal gücü 10 ton olan süd emalı zavodunda yaradılan şəraitlə də tanış oldu. Bildirildi ki, müasir texnologiyalar əsasında qurulan süd emalı müəssisəsində ilkin olaraq pendir, qatıq, xama və digər süd məhsullarının istehsalı nəzərdə tutulur. Burada istehsal olunan məhsullar Gədəbəy brendi altında buraxılacaq. Prezident İlham Əliyev yaradılan şəraitdən razılığını bildirdi, tapşırıq və tövsiyələrini verdi.